Mənim burada müraciətim Sosial Müdafiə Naziri Sahil Babayevədir. Mənim müraciətim onadır ki, baxır ki, Sahil Babayev, Sosial Müdafiə Nazirinin naziri. Bax gör, uşaqlara yemək tapıram yeməyə. Qazanlar boş, uşaq məktəbdən gəlin məndən yemək istəyir. Ki, az da yeməkdir. Mən utandığımdan evə gələ bilmirəm. Azərbaycan vətəndaşlığına mən nifrət edirəm ki, mən Azərbaycan vətəndaşıyam ki. Mən bu vətəndaşlıqdan imtina edəcəm. Ağdamdan olan məcburi köçkün Rüfət Qurbanov Azərbaycan vətəndaşlığından imtina edəcəyini deyir. Qurbanovun sözlərinə görə buna səbəb onun sosial yardımının kəsilməsidir. Şikayətçi bildirir ki, özü ikinci qrup əlil, həyat yoldaşı isə onkoloji xəstədir. Bütün bunlara baxmayaraq, heç bir dövlət qurumu ona və ailəsinə kömək etmir. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır. Ağdam rayon məcburi köçkünü Qurbanov Rüfət Əlqismət oğlu. Bərdər rayonunda 866 nömrəli qəsəbədə qalan 1011 mənzil 19-da. Mən deməli, bir aydır mənim sosialımı kəsiblər, 6 ay aldım, deyirlər uşağın 8 yaş tamam olduğuna görə bunun sosialını kəsirik. Yoldaşım onkoloji xəstədir. Deməli, burada onun sənədləridir, bütün hamısı ağır dərəcə onkoloji xəstə, burada hamısı qeyd olunubdur. Mən deməli, icra hakimiyyətinə müraciət elədim. İcra hakimiyyətindən tapşırdılar Bərdə DSMV-sinin müdirinə Vidadi Kərimova. Onunla yanında olmuşam, prokurorluqda da olmuşam, ərizə yazmışam, hər yerə müraciət eləmişəm. Mənə göstərirlər ki, yoldaşın onkoloji xəstəlik iş yerindən arayış. Onkoloji xəstəyə iş yerindən arayış nətər ala bilərəm? Ona deyirlər ki, sorda asılmalıdır, böyün asılmalıdır. Mən böyünü harada açdıra bilərəm? Mənim pulum var böyün açdırmağa. Onlar arası onkoloji xəstəyə böyün nətər açdırmaq olar ki? Bunlar deyir ki, böyün açdırın. Mən burada müraciət eləmək istəyirəm. Mən özüm ikinci qrup əlidir. Burada hamısını göstərirəm. Şəhid evladıyam. Özüm ikinci qrup əlilliyi vəsiqəmdir. Bu dəqiqə hal-hazırda mən icra hakimiyyətindən, oradan Bərdə DSMV-sindən gəlirəm. Mənim burada müraciətim Sosial Müdafiə Naziri Sahil Babayevədir. Mənim müraciətim onadır ki, baxır ki, Sahil Babayev, Sosial Müdafiə Nazirinin naziri. Bax gör, uşaqlara yemək tapıram yeməyə. Qazanlar boş, uşaq məktəbdən gəlin məndən yemək istəyir. Ki, az da yeməkdir. Mən utandığımdan evə gələ bilmirəm. Azərbaycan vətəndaşlığına mən nifrət edirəm ki, mən Azərbaycan vətəndaşıyam ki. Mən bu vətəndaşlıqdan imtina edəcəm. Çünki ona görə eləyəcəm ki, bizim məmurlar bizim şikayətimizə baxmır. Ondan əsasən, mən burada müraciət edirəm Ağdam rayonunun deputatı Bəxtiyar Əliyevə. Axşama kimi qapı düşüb səs topluyorsunuz. Bir dəfə vətəndaşın problemini indiyənə kimi deputat olmuşsan. Habaq bir dəfə həll edəmsən. Habaq gəlib bir dəfə tanımsan şəhid ailəsini görüb. İkinci qrup əli nə yeyir, nə içir. İndi mənə kömək edin. Kömək edin mənim sosialım bərpa olunsun. Mən özüm asma xəstəsiyəm. Nervlərlə, vəzərləşirəm, elfini vurduram. Asma ilə bunlardan mənim istifadə elədiyim bunlardır. Xəstə adamam. Sizdən mən gələ deyirəm. Mənə köməkli edin. Mənim sosialım bərpa olunsun. 6 aydır sosial alırdım, onu da tutdular, kəsdilər ki, anaya iş yeri, onkoloji xəstəyə iş yeri haradır ala bilərəm. Ona deyirlər, şey açılsın. Heç birini açmaq olmur. Buna xəstə adamdır, yerdə yataq xəstəsi. Nə pensiya çıxarlar, Sahil Babayev. Nə pensiya çıxardırlar. Heç eləmirlər, onkoloji xəstədir. İkinci qrup əlindən yataq xəstəsində pensiya çıxartmırlar. İndi də məndən iş yerindən arayış istəyirlər ki, yoldaşının sənə problemi yoxdur. Uşağın 8 yaş olur, yoldaşına görə iş yerindən arayış al. Sizdən xahiş edirəm, mənə kömək edin. Xəstə adamdır. Buna mən iş yerindən nətər arayış ala bilərəm? Artıq dərəcədən, mən burada cənab prezidentdən, hörmətli mehriban qarma, sizə müraciət edirəm. Sahil Babayev tapşırıq versin, mənim sosialım, müavinətim bərpa olunsun. Yoxsa mən bu uşaqlara baxa bilmirəm. Əgər bu mənim bu yaxın müddətdə mənim sosial müavinətimi təzəndən bərpa eləməsələr, mən yenə deyirəm, Sosial Müdafiə Nazirliyində burada, Bərdə DSMV-sinin qabağında, ya icra hakimiyyətinin qabağında, mən benzin töküb özümü yandıracağım, mən bu uşaqların üzrə baxa bilmirəm. Ya da mən yenə də deyirəm, mən gedəcəm səfirlikdən, mən Türkiyənin prezidentindən, cənab Ərdoğandan mən kömək istəyəcəm, sığınacaq istəyirəm, indi də istəyirəm. Cənab Ərdoğan, cənab Türkiyənin prezidenti, xahiş edirəm sizdən, mənə sığınacaq verin. Mən şəhid oğluyam, ikinci qrup əlinəm,
Xəstəyəm. Mənə baxan yoxdur. Qoymurlar biz prezidentimizə sözümüzə çatdıraq. Məmurlar imkan vermir. Artıq dərəcədə xahiş edirəm. Mən özümü yandırsam, intihar edəcəm. Bunun bütün günahların, bunun hamısının səbəbi Sahil Babayevdir. Bərdə Sabezidir, DSP-sidir. Bax, mən hamısına da xəbərdarlıq etmişəm. Ki özümü benzin töküb yandıracağım. Mən bu qədər. Mən bu üçüncü çıxışımdır. Sizdən artıq dərəcədə, cənab prezident, xahiş edirəm ki, bunların haqqında tədbir görürsün.